Ukrayna ordusu Storm Shadow raketleri vasitəsilə Kırımda Rusiya Federasiyasının Milli Qvardiyasının Dnepr qrupunun qərargahının yerləşdiyi binanı məhv edib. Brief Telegram kanalı məlumat verir ki, sözü gedən qərargahda Rusiya Prezidenti Vladimir Putin apreldə əraziyə səfəri çərçivəsində müşavirə keçirmişdi. Zərbə yetirilən məntəqə cəbhə xəttindən 130 kilometr məsafədə yerləşir. Special Kherson Cat adlı istifadəçinin Twitter sosial şəbəkəsində etdiyi paylaşımda qeyd olunur ki, Şislivtsiva kəndi yaxınlığında iki güclü partlayış baş verib. Məhz o ərazidə Brigantina adlı uşaq düşərgəsi yerləşir ki, Vladimir Putinin apreldəki gizli səfəri ora baş tutmuşdu. Kherson vilayətinin qondarma meri Vladimir Saldo da raket hücumu barədə məlumatı dəstəkləyir. Melitopol şəhərinin meri Ivan Fyodorov isə bildirir ki, hücum nəticəsində Rusiya ordusunun çox sayda hərbçisi məhv edilib. Onun sözlərinə görə təcili tibbi yardım maşınları ölən və yaralıları ərazidən çıxarmağa çatdırmır. Qeyd edək ki, Birləşmiş Krallıq Storm Shadow uzaq mənzilli raketlərini Ukraynaya 2023-cü ilin mayında verib. Raketlər 550 km məsafədə yerləşən hədəfləri məhv etmək üçün istifadə oluna bilər. Bir raketin çəkisi 1300, döyüş başlığının çəkisi isə 450 kg təşkil edir.